Astara ve lirikün benzersiz tebiyatından gelen bu bal, birçok hastalıkların dermanıdır. Arıcı Vidadi'nin min bir zahmetle yığdığı balı evinize getiririk. Elə bu dəqiqə ekrandakı nömrəyə zəng edib sifariş verin. Çatdırılma pulsuzdur. Hər birinizi xoş gördük, dəyərli izləyicilər. Bildiyimiz kimi, Tovuz döyüşlərindən sonra Qarabağ münaqişəsi ilə bağlı proseslər sürətlənib. Xüsusən qardaş Türkiyənin məsələyə birbaşa müdaxilə etməsi cəmiyyətdə böyük bir oyanışa səbəb olub. Artıq həm rəsmilər, həm politoloq və ekspertlər Qarabağın həllinin yaxınlaşdığını deyirlər. Əziz dostlar, indi sizə hansı proseslərin getdiyini faktlarla təqdim edəcəyik. Xüsusən Rusiya Prezidenti Vladimir Putinin məkirli planını açıqlayacağı. Əvvəla onu deyək ki, son vaxtlar Rusiyadan Ermənistana silah daşınması gün keçdikcə müharibəyə daha da yaxınlaşdığımızı göstərir. Düşmən ölkə artıq Qarabağda müharibənin başlayacağını bildiyi üçün tədbir görməyə başlayıb. Hərbi dairələrə yaxın mənbələr bildirirlər ki, ermənilər Qarabağa hərbi texnika gətirirlər və burada güclənməyə çalışırlar. İndi isə prosesləri daha yaxşı anlamaq üçün sabiq millət vəkili İqbal Ağazadənin səsləndirdiyi şok fikirlərə diqqət yetirək. O deyir, Cənubi Qafqazda Rusiyaya bərabər güc olmalıdır. Rusiyaya bərabər güc olacaqsa, proses bizim xeyrimizə cərəyan edəcək. İndiki durumda biz Türkiyənin Azərbaycanda hərbi bazalarının yaradılması işini daha asanlaşdıra bilərik. Hazırda Ermənistanda Rusiyanın təsirindən çıxmaq prosesi gedir. Demokratiya olan yerdə Rusiya yoxdur. Rusiya da bilir ki, Ermənistan demokratikləşsə, ondan qoparaq sivil dünyaya inteqrasiya edəcək. Bu inteqrasiyanın içində isə Azərbaycan heç zaman Rusiyanın yanında olmayacaq. Deməli, Rusiya Cənubi Qafqazdan çıxmış olacaq. Bu halda proses onun sərhədlərinə dirənəcək və Rusiyadakı mövcud siyasi sistemin dağılmasını, orada demokratikləşməni qaçılmaz edəcək. Bütün bunlara baxmayaraq, Azərbaycan gec-tez Türkiyə ilə hərbi müttəfiq olacaq. Hətta ortaq bazaların yaradılması da mütləq olacaq. Mən sadəcə arzu edərdim ki, bu daha geniş miqyasda olsun. Ermənistandakı hakimiyyət dəyişikliyindən sonra Rusiya Cənubi Qafqazdakı mövqelərini itirir. Moskva anlayır ki, bu onun Cənubi Qafqazdan çıxması prosesinin başlanğıcıdır. Bugün Gürcüstanın ictimai fikrində Rusiya yoxdur. Ermənistanda da oxşar proses gedir. Güc strukturlarında Rusiyanın kadrlarının ifşası, Rusiya telekanallarının qapadılması bu prosesin tərkib hissəsidir. Azərbaycan ictimai fikrində də ən müxtəlif vasitələrlə Rus məktəbləri, mədəni əlaqələr və s. Rusiyanı saxlamağa çalışsalar da, Türkiyə ondan öndə gəlir. Bu da onu göstərir ki, Kreml Ermənistanı itirsə, artıq Cənubi Qafqaz ictimai fikrində Rusiya olmayacaq. Rusiyanın savaşı bundan ötürüdür. Moskva, Azərbaycanda vəziyyəti qarışdırmaqla prosesin fərqli bir istiqamətə getməsini şərtləndirən siyasət yürüdür. Bu siyasəti 90-cı illərdə deyib. Xatırlayın, o vaxt Azərbaycanda hakimiyyət dəyişikliyi baş vermişdi. Sonra Azərbaycan tərəfi Ermənistanı cəzalandırıb, Qarabağın 52%-ni işğaldan azad etmişdi. Sonra Ermənistanın o zamanki qərb meyilli prezidenti Ter Petrosyan Rusiyanın himayəsinə sığınmağa məcbur oldu. Bundan sonra Rusiya gümrüdə qoşunlarını yerləşdirməklə mövqelərini gücləndirməyə başladı. İndi yenə də Rusiya həmin layihəni gerçəkləşdirməyə çalışır. Yəni Rusiya istəyir ki, savaş başlasın və Paşinyan ölkəsinin müharibədə məğlub olduğunu görüb dərhal Rusiyanın himayəsinə qayıtsın. Rusiya Azərbaycanda qərbə meyilli bir adamın hakimiyyətdə olması, sonra isə iki tərəfin döyüşməsini təşkil etmək istəyir. Bu savaşda təbii ki, Rusiya arxasında olmadığına görə Ermənistanın məğlub olacağı mütləqdir. Bu halda Ermənistan yenidən Rusiyanın yanına qaçmaq məcburiyyətində olacaq. Beləliklə, Rusiya yenidən nümayiş etdirəcək ki, Ermənistan onsuz heç nədir. Mövcudluğu təhlükə altındadır. Bununla həm də Cənubi Qafqazda təsir imkanlarını yenidən artırmağa başlayacaq. Statın sonu. İstənilən halda onu deyək ki, Rusiyadan Ermənistana daşınan silahlar Qarabağda güc balansı dəyişmək üçün çox sönük qalır. Belə ki, dünyanın nüfuzlu ekspertləri də bildirirlər ki, Azərbaycan ordusu erməni ordusundan qat-qat güclüdür.
ve büyük müharibə başlayacağı təqdirdə Azərbaycan qəti qələbə qazanacaq. Rusiyadan Ermənistana silah daşınması ilə bağlı danışan politoloq Tofiq Zülfüqarov deyib ki, bununla Azərbaycanda Rusiya xofu yaratmaq istəyirlər, amma buna heç bir halda imkan vermək olmaz. Çünki müharibə başlayacağı halda Rusiya Ermənistan tərəfində olmayacaq. Ekspertlər deyirlər ki, Ermənistan baş naziri Nikol Paşinyan qərbə meyilli siyasət yürüdür. Belə bir halda Rusiya onu dəstəkləməyəcək, əksinə məğlub olmasını istəyəcək. Bütün bunlarla yanaşı onu da vurgulayaq ki, Azərbaycan artıq regionda tək deyil. Türkiyə ordusu bütün növ silahları və şəxsi heyəti ilə Azərbaycanın yanındadır. Əgər Azərbaycan və Ermənistan müharibə meydanında tək qalarsa, heç kim müdaxilə etməyəcək. Əgər hansısa ölkə Ermənistana dəstək olsa, Türkiyə dərhal dəstəyə gələcək. Bu isə Ermənistanı regionda daha sarsıdıcı məğlubiyyətlə üz-üzə qoyacaq. Bəli, bütün bunlar müharibə ehtimalını gün keçdikcə daha da gücləndirir. Bunu Ermənistan tərəfi də hiss edir. Ermənilər son vaxtlar tez-tez Tovuz rayonu üzərində PUA-larla uçuşlar keçirirlər. Görünür, düşmən ölkə hansısa məlumatı öyrənməyə çalışır. Və ya ola bilsin ki, Tovuz ətrafında hansısa önəmli proseslər gedir. Təbii, bunları zaman göstərəcək. Vurgulamaq yerinə düşər ki, Tovuz istiqamətində vəziyyət hazırda gərgin olaraq qalır. Ordu az saytının qərb bürosu xəbər verir ki, Ermənistan silahlı qüvvələri bugün səhər saatlarında Tovuz rayonunun Ağdam kəndində təsərrüfat işləri ilə məşğul olan sakinləri atəşə tutub. Ordumuzun adekvat və cavab cəza tədbirləri nəticəsində düşmənin atəş nöqtələri susdurulub. Ümumilikdə cəbhə boyu ərazilərdə əməliyyat şəraiti ordumuzun nəzarəti altındadır. Xatırlayın, aprel döyüşləri də məhz düşmənin yaşayış məntəqələrimizi atəşə tutmasından sonra başlamışdı. İstər son vaxtlar regionda baş verən son proseslər, istərsə də düşmən ölkə Ermənistanın Qarabağda müdafiəsini gücləndirməsi göstərir ki, böyük gün uzaqda deyil. Bizə düşən isə heç bir halda ruh düşkünlüyü yaşamamaq, ordumuza güvənməkdir. Mən Azərbaycan ordusuna inanıram. Əziz izləyicilərimiz, siz də Azərbaycan ordusuna inanın, güvənin, dövlətimizin, vətənimizin bütövlüyü uğrunda hər zaman döyüşlərə hazır olun. Əziz dostlar, sizi Qarabağla bağlı son və gizli proseslərdən xəbərdar edəcəyi videolarımızı izləmək üçün kanalımıza abunə olun. Videolarımızı bəyənin, eləcə də paylaşaraq bizə dəstək olun. İzlədiyiniz üçün təşəkkürlər.